Ölkə başçısının aqrar sahədə yeni subsidiya mexanizminin yaradılması haqqında imzaladığı fərman fermerlərin işinə əlavə dəstək olacaq. Fərmanın icrası ilə əlaqədar artıq Cənub bölgəsində də ciddi hazırlıq işləri aparılır. Ümumilikdə 400 mindən çox fermerə əhatə edəcək yeni subsidiya sistemi gələcəkdə ölkəmizdə qida təhlükəsizliyinin təmin olunmasına müsbət təsir edəcək. Yeni fərmana əsasən 2020-ci il yanvarın 1-dən etibarən subsidiyalar elektron kənd təsərrüfatı informasiya sistemi vasitəsilə veriləcək. Bu sistemdə qeydiyyatdan keçməyən fermerlər subsidiya ala bilməyəcək. Subsidiyaların yeni qaydalara əsasən verilməsi fermerlərin subsidiyalara əl çatanlığını daha da yaxşılaşdıracaq. Zaman itkisinin qarşısını alacaq, istehsalın məhsuldarlığının artmasına, idxaldan asılılığın azalmasına müsbət təsir göstərəcək. İri kənd təsərrüfatı rayonlarından olan Cəlilabadda da bu günə kimi 12 minə yaxın fermer öz aqrar fəaliyyətlərinə dair məlumatları elektron kənd təsərrüfatı informasiya sisteminə daxil ediblər. Bu ilin sonuna dək fermerlərin qeydiyyatı prosesi tam yekunlaşdırılacaq. Bundan əvvəl yerli ərazi icra hakimiyyəti başçısının yerli ərazilər tərəfindən sənədlər qəbul edilirdi, istehsalçıların sənədləri. Və indi hal-hazırda, yəni istehsalçılar elektron kənd təsərrüfatı informasiya sisteminə qeydiyyatdan keçdikdən sonra tam sərbəst şəkildə evində oturaraq, yəni elektron sistemə öz əkib becərdiyi məhsulu, yəni agentliyə təqdim edir və daim tərəfindən bunlar da nəzarətdə olacaq və yoxlanılacaqdır. Bitkiçilik sahəsinin subsidiyalaşdırılmasında baza məbləği 200 manat müəyyən edilib. Bu baza məbləğinə fərqli əmsallar tətbiq olunacaq. Fərqli əmsallar bitkiçilik məhsullarının əkiləcəyi yerlər üzrə konkret məbləğin müəyyənləşdirilməsi üçün istifadə olunacaq. Baza məbləğində fərqli əmsalların tətbiqi tələbata uyğun bitkilərin düzgün ərazilərdə becərilməsi məqsədi daşıyır. Sözü gedən fərmanda fermerlərə toxum subsidiyalarının verilməsi də nəzərdə tutulub. Belə ki, bu yenilik toxum istehsalçılarının əlavə dəstəklənməsinə xidmət edir. Lakin yeni qaydalara əsasən toxum subsidiyaları yalnız sertifikatlı və keyfiyyətli toxumların alışı üçün veriləcək. Növbəli sistem tətbiq olunması sayəsində demək olar ki, zəhərli kimyəvi maddələrin deməli təsir mexanizmi çox aşağı düşəcək minimuma. Bəlkə də bu illər olduğu 100%-ə gələnlər olacaq 15-20%. Təbii ki. Birinci iqtisadi cəhətdən səmərəsi olacaq oradan. İkinci də yüksək məhsuldarlığın əsası qoyulacaq. Yüksək məhsul istehsal olunacaq burada. Fərmana əsasən 50 hektardan yuxarı sahəsi olan kooperativlərə verilən əkin subsidiyasının miqdarı 10% artıq olacaq. Heyvandarlıq sahəsində subsidiyalar əvvəlki qaydada tətbiq olunacaq. Bildiyiniz kimi bizdə ənənəvi olaraq bütün deməli əkinçilərimiz taxıl əkini ilə məşğul olur, amma ölkənin iqtisadi təhlükəsizliyi tələb edir ki, digər sahələrdə inkişaf eləsin. Burada əsasən bizim 11 istiqamət var ki, 11 bitki var ki, bu ölkəyə idxal olunur. Biz onu əkmirik, bu əkin strukturundan çıxıb, bu və ya digər səbəblərdən qarabaşaqdır, daradır, soyadır, çox qiymətli bitkilərdir, sonra yem bitkilərindən xaşa kimi bir bitkini biz əkmirik. Bu yeni qaydalar dövlət imkan verəcək ki, gələcəkdə bazarın konjunkturasına uyğun, ölkənin tələblərinə uyğun olaraq o məhsulları fermerə sifariş eləsin. Subsidiya mexanizminin çevik şəkildə uyğunlaşdırılması məqsədi ilə Aqrar Subsidiya Şurası yaradılacaq. 7 nəfərlik şura Kənd Təsərrüfatı Nazirliyi, İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi, Dövlət Statistika Komitəsi, Sahibkarlar Təşkilatları Milli Konfederasiyası və Yerli Fermerlər Assosiasiyasının nümayəndələrindən təşkil olunacaq. Eyyub Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.